Türk Şurasına üzv dövlətlərin Qarabağla bağlı yazılı açıqlamaları düşünürəm ki, kifayət qədərdir. İndi də bu açıqlamalarda olan dəstəyi tam şəkildə yerinə yetirmək lazımdır. Türkiyə Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının üzvü Çağrı Erhan, Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının media forumunda təşkil edilən Birlikdən Doğan Zəfər Qarabağ panelində çıxışı zamanı bu fikirləri səsləndirdi. Çağrı Erhan Türk Şurasının Şuşada mədəniyyət evi açmalı olduğunu və üzv ölkələrin Azərbaycana dəstəyinin diplomatik qaydada verilməli olduğunu bildirdi. Benim naçizane önerim, Azərbaycanın, Qarabağ Azərbaycanın bir parçası olduğunu, ayrılmaz bir parçası olduğunun sadece söylemde değil, eylemde de tescil edilebilmesi için azat edilmiş Qarabağ topraklarında Türk dünyası ülkelerinin mevcudiyetlerini artırması gerekir. Burada da hali hazırda biliyorsunuz Şuşa hem Azerbaycan tarihi açısından hem de Qarabağ tarihi açısından bir kültür başkenti olduğundan mesela burada bir Türk dünyası kültür evinin bütün Türk konseyi üyelerinin katılımıyla açılması, burada Türk dünyası kültür festivallerinin yapılması hatta inşallah en kısa sürede Türkiye başta olmak üzere bütün Türk dünyası ülkelerinin burada birer başkonsolosluk açmaları, burada kendi bayraklarını dalgalandırırlarken aynı zamanda buranın Azerbaycan'ın bir parçası olduğunu da diplomatik olarak tescil etmelerinin ben artık bir gereklilik olduğunu düşünüyorum. Bir an önce de bunun yapılması gerektiğini açıkça düşünüyorum. Panelde hemçinin Qarabağ münaqişəsi ifadəsinin səsləndirilməsinin yanlış olduğu da qeyd edildi. Çünkü Azerbaycan bu münaqişəni həll edib ve artık belə bir münaqişə yoxdur. 30 yıldır Ermənistan'ın uluslararası hukuka Özbekistan'ın Galampir Xəbər Agentliyinin sədri Kamarettin Şayxovun da paneldeki çıxışı dikkat çeken məqamlarla doluydu. Şayxov, vətən müharibəsi dönemində yayılan yanlış məlumatlardan və bu xəbərlərlə Galampir olarak apardıqları mübarizədən danışdı. Özellikle bazı, siz anlıyorsunuz ben ne dediğimi, bazı haber kaynaklarında yanlış tek taraflı, karalayıcı mesajların sayısı arttı. Bazı medya kuruluşları resmi kurumlardan yapılan açıklamalar yerine varsayımlardan yola çıkarak iddiacı haberler yaptı. Acı olsa da dediğimiz gibi o dostlarımız beyanmasalar da biz o hakikatleri sunmalıyız, göstermeliyiz. Qalampir Haber Ajansı muhabiri savaştan sonra Qarabağ'ı ziyaret eden ilk gazetecilerden biridir. Bu ziyaret kapsamında muhabirimiz tehlikeli bölgelere girerek domuz yetiştirilmiş bir camiyi, yıkılan bir köyü ve 30 yıldır tarihi anıtlara nasıl saygısızlık edildiğini kendi gözleriyle gördü. Gece yarısı Gence'ye atılan rokette evladını kaybeden annelerle röportaj yapan muhabirimiz gözyaşlarını tutamadı. Panelde geleceği için planların hayata geçirilmesinde bu forumun eləcə də medianın rolu xüsusi qeyd edildi. Türk dilli ülkeler arasında informasiya mübadiləsinin daha da intensivleştirilmesi istiqamətində teklifler səsləndirildi. Belə forumların əhəmiyyəti həm də onunla ölçülür ki, çıxış edənlər konkret təkliflər verirlər və bizim də əlbəttə Azərbaycan olaraq verdiyimiz əsas təkliflərdən biri türk dilli ölkələrin, türk dilli xalqların ortaq media platformasının, media ittifaqının yaradılmasıdır. Bunun qlobal müstəvidə bir sıra nümunələri var, istər Avropa, istər Afrika, istərsə də Asiya miqyasında və Türkiyə həmin ittifaqların ikisinin üzvüdür, Türkiyə media agentlikləri daha doğrusu. O yüzden əlbəttə ki, Azərbaycanın da bu agentliklərdə üzv olması çox önəmlidir. Və nəinki Azərbaycanın, türk dilli ölkələrin özünün ayrıca bir media ittifaqının, media təşkilatının yaradılması və həmin qlobal təşkilatlarla birgə əməkdaşlıq aparması mühüm faktordur. Birlikdən doğan Zəfər Qarabağ mövzusunda keçirilən panelə moderatorluğu Türkiyə Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının üzvü Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəlik Fondunun sədri Aygün Attar etdi.
Mən o iki günkü bütün çıxışları yekunlaşdıraraq dedim ki, bu həqiqət ortaya çıxdı ki, Qarabağ zəfəri Türk devletlerinin tarixində bir intibah, oyanma dönəmi oldu. Bir oyanış dönəmi oldu. Birlikdə mədəni fəaliyyətlərimizi bundan sonra davam elətdirəcəyik. Və xüsusilə burada Türkiyə Cumhurbaşkanlığı İletişim Başkanlığının media, Türk mediası ilə Azərbaycan mediasının müştərək fəaliyyətinin, Avropa mediasının fake news, o fake xəbərlərin önünə necə sədd çəkdiyi danışıldı. Müharibənin artıq ikinci həftəsindən etibarən Cənab Prezidentin, Ali Baş Komandanın xarici mətbuata, mətbuat orqanlarına verdiyi müsahibələrin nə qədər effektli olduğunu, nə qədər böyük, əhəmiyyətli olduğunu və inandırıcılığı ilə o ab-havanı dəyişdirdiyini burada fərqli ölkələrdən gələnlər söylədilər. Türk Şurası Media Forumunun sonuncu panelindən sonra Vətən müharibəsindən bəhs edən Biz sənədli filmi nümayiş etdirildi.